Mən bu qədər əzirtəmirəm. İkinci qrup Qarabağ əlili Elşan Allahverdiyev öz 50 dərəcəsinə yenidən baxılmasını istəyir. Bununla bağlı o Real TV-yə müraciət edib. Elşan Allahverdiyev 1992-ci il mayın 10-da Ağdam rayonunda yaralanıb. O müharibə vaxtı tankçı olub və hərbi maşının içərisində bərk əzlərəyə xəsarət alıb. Bundan sonra ona ikinci qrup əlillik dərəcəsi müəyyən olunub. Şikayətçi iddia edir ki, onun 50 dərəcəsi birinci qrupa uyğun gəldiyi halda ona ikinci qrup əlillik müəyyən olunub. Şikayətlə bağlı Dövlət Sosial Ekspertiza və Reabilitasiya Xidmətinə müraciət etdi. Qurumun mətbuat katibi Güllər Əzizovanın sözlərinə görə şikayətçinin əlillik qrupunun dəyişdirilməsi üçün həmin şəxs müvafiq səhiyyə müəssisəsinə müraciət etməlidir. Əgər vətəndaşın vəziyyətində, səhhətində ağırlaşma baş verirsə, bu zaman o yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsinə müraciət eləməlidir. Ağırlaşma ilə bağlı onun əlində tibbi sənədlər olmalıdır. Bu, başqa sözlə epikriz də adlanır. Həmin dövrə qədər stasionarda aldığı müalicələr, ambulator şəkildə aldığı müalicələr ümumilikdə ağırlaşmasını əks etdirən, onun səhhətindəki ağırlaşmaları özündə ehtiva eləyən tibbi sənədlərlə yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsinə, bu həm xəstəxana və yaxud da poliklinikada ola bilər, müraciət eləməlidir. Həmin səhiyyə müəssisəsində epikrizlər əsasında, onun əlində olan tibbi sənədlər əsasında göndəriş rəsmiləşdirilir və rəsmiləşdirilən göndəriş də əlillik alt sisteminə ötürülür. Məhz bu prosesdən sonra da əlilliyin qiymətləndirilməsi ilə bağlı qərar qəbul edilir. Bu müəyyən bir zaman alan prosesdir, amma dediyim kimi ağırlaşma vətəndaş iddia edirsə ki, səhhətində ağırlaşma baş verib bu zaman o əlilliyin gücləndirilməsi üçün təbii şəkildə müraciət edə bilər. Hər halda Elşan Allahverdiyev birinci qrup əlilliyə gedən yolun hardan keçdiyini eşitdi. O yol düz onun evinin yaxınlığındadır, Ağcabədi rayonunda. Sosial ekspertiza və reabilitasiya xidmətinin yerli şöbəsinə gedə və işin yerdə qalan hissəsini həyata keçirə bilər. Ümid edək ki, əlilliyin problemi ilə bağlı süründürməkliyə yol verilməz.